Salam əziz şagirdlər. Bu günləri mən sizə mətn oxuyub tərcümə etməkdə əziyyət çəkən şagirdlərimiz üçün mətni daha asan işləməyin yollarını izah edəcəm. Əgər mətni söz ehtiyatınız azdırsa, mətni oxuyub tərcümə etmə bacarığınız yoxdursa, məsləhət görərdim ki, ümumiyyətlə mətni tərcümə etmədən işləyəsiniz. Bunun üçün nələrə diqqət etməlisiniz? Bunun üçün uşaqlar, mən uyğunlaşdırma qaydasından istifadə etməyi məsləhət görürəm. Uyğunlaşdırma necədir? Baxırıq mətnə, görürəm ki, mən mətni tərcümə edə bilmirəm də, bilmədiyim sözlər var. Ümumiyyətlə tərcümə etməyə çalışmayın. Əgər mətndən bir dənə də olsun bilmədiyiniz hər hansı bir söz olsa, o zaman artıq orada siz çətinliyə düşəcəksiniz, özünüzü itirəcəksiniz. Ona görə də məsləhət görərdim ki, indi başa salacağım qaydalar əsasında mətni işləyəsiniz. Birinci növbədə uşaqlar, götürürəm həmişə bu qaydanı yerinə yetirəndə mainly about, passive mainly about-ı saxlayırsınız axıra. Buradan gəlirəm, birinci başlayıram, üçüncü sualdan başlayıram və yaxud elə ikinci sualdan başlayıram. İkinci sualda uşaqlar, baxırıq ki, true-nu ən azından bilirik ki, true nə deməkdir də, true nə demək olduğunu biz bilirik ki, true bizdən doğru fikri soruşur. Burada götürüb variantları, məsələn, Chinese economy depends only agriculture. Only agriculture. Economic depends agriculture. Bu sözləri mətndə biz axtarmağa... Aha, uşaqlar, deməli, Chinese economy depends only agriculture hissəsini tapırıq və bu hissə mətndə axtarmağa çalışırıq. Görək ki, bu fikir mətndə varmı, yoxdur. Hər bir də bir şey deyim sizə, uşaqlar. Həmişə test işləyərkən only'yə diqqət edin. Only olan cümlələr adətən yanlış olur. İndi görək bu mətndə bu çıxacaq yoxsa. Yəni bizə doğru fikri soruşursa, biz only ilə olan variantı götürə bilmərik. Amma əgər bizdən fails, yəni yanlış fikri soruşsaydı, onda isə only ilə olan cümlələr doğru olur çox zaman. Bunu diqqətdə saxlamağınızı məsləhət görürəm. İndi baxırıq mətnə, görək bu hissə varmı mətndə? Deməli, baxaq. Görək bu hissələri harda verə bilər. Deməli, bizə lazım idi. Deməli, Chinese economy, baxaq görək, mətni tam görə bilmirəm deyə. Deməli, Chinese economy depends on agriculture. Chinese economy depends on agriculture. Bir saniyə. Aha, Chinese economy elə burada birinci hissədə görürəm. Chinese economy, most of in the world, few country shift mainly agriculture economy to a global industrial economic technology leader. Aha, baxın, burada görürsünüz agriculture-ın adını çəkib. To global industrial and technology leader. Aha, deməli, burada təkcə agriculture-dan söhbət getmir, texnologiya da var burada, industrial and technology. Ona görə də, deməli, qayıdıram sualıma və mən burada isə deyir ki, only agriculture. Only agriculture. Ən azından tərcüməni az da olsa başa düşsəz. Bilərsiniz ki, only deyirsə yalnız təkcə kənd təsərrüfatından. Amma orada deyir ki, sənayədən və texnologiyadan da asılıdır. Ona görə mənə gəlir ki, bu variantımız burada yanlış fikir olacaq. İndi bu ikinci cümlə variantda China awaits international trades, focus on local markets. Focus on local markets, avoid international trade. International trade, focus on local markets. Bu hissə bizə lazımdır. Axtarırıq. Demək, avoids international trade to focus on local markets. Baxaq. Local markets. Ola bilər ki, hər hansı bir sözü, variantda verdiyi sözün mətndə sinonimi ilə də əvəzləyə bilər. Aha, burada bax, belə bir cümlə tapdım. Deməli, China has opened up to international trade and investment, which has led a rapid growth and development. Belə bir fikir var burada. Başqa görək, harada var? Avoid international trade. Baxaq və yaxud local, deməli, markets, belə idi səhv eləmədimsə. Bu hissədə ikinci abzasda, paragrafda, yəni elə bir məqama rast gəlmirəm. Ona görə keçək. Üçüncü paragrafa da göz gəzdirək. Made significant development, artificial intelligence, energy. Burada da local, yerli bir market məsələsinə rast gəlmirəm. Measure economics, global economy, strong impact in China remains a key player in the global economy and continues to have a strong impact on international trade and innovation. Baxın, görürsünüz ki, bu hissədə mən uşaqlar a local markets sözünə, focus on a local market sözünə mən rast gəlmədim. Ona görə də mən international trade var idi orada. Amma focus on a local market sözünə rast gəlmədim. Ona görə də mən neyirəm burada, ikini də, yəni B variantında çıxıram. Üçə, China export goods only, yine burada only məsələsi var ha. Only a few countries. Only a few countries. Only a few bilirik də ən azından nədir? Yalnız bir neçə ölkəyə. Export goods. Yalnız export goods. Only a few countries. Only a few deyirsə, görək indi biz bunu necə tapacağıq? Aha, gələk deməli, axtarırıq export goods to only a few markets. Baxaq görək mətnin hansı hissəsində var bu.
Deməli, economic strength and often called industry, China made in fashion. Export hissə lazımdır bizə. Export goods. Ola bilər ki, burada həmin sözləri öz sinonimləri də əvəzləyə bilər. Bir də baxaq görək. Export goods. Only a few countries. Only a few countries. Only a few countries. Mən few sözünə burada hansısa hissədə over the last few decades countries shift economy one of the most influence of the world. Technology, economics. Burada bax goods sözü var. Yəni onda bu hissəyə biz baxaq, bir nəzər salaq, görək burada nədən danışır onda. Deməli, hansı hissədə idi? Aha. Deməli, China is often called world's factory as it produces a wide range of goods, including electronics, textile, automobiles, and industrial equipment. As a result, it is one of the world's two exporters, exporters with products sold in almost every country. Every country. Every en azından bilir ki, hər ölkəyə. Amma orada deyirdi ki, only a few. Only a few demək bizə artıq o variantda lazım olmayacaq. Ona görə də uşaqlar baxın. Ona görə də biz burada C variantda çıxırıq. Yenə bu only məsələsinə bir də toxunuram uşaqlar. Baxın, əgər mətnin sualında məndən doğru fikri istəyirsə, only olan variantlar %70 yanlış variantlardır. Gördünüz, yanlış da çıxdı burada. Amma əgər burada true, false deyirsə, yəni yanlış fikri məndən soruşursa, o zaman isə əksinə only olan variantlara daha çox üstünlük verin. Amma ola bilər bəzən nəsə orada fərqlilik ola bilər. Bu %100 belə deyil, amma ki, əgər biz mətni oxuyub tərcümə edə bilmiriksə, yəni ən son şansımız bu cür işləməkdir. Ona görə only-yə diqqət yetirirsiniz. D variantına gəlirəm. China's service sector is becoming more important. Service sector becoming more important. Ola bilər ki, orada becoming onun sinonimi ilə və yaxud important sinonimi ilə əvəzlənmiş olar. Deməli, China's service sector becoming more important. Axtarırıq. China's service sector becoming burada China has made significant efforts to develop advanced technology such as intelligent service sector. Baxın, burada tapdıq. Demək, China artıq bu böyük bir cümlədir uşaqlar. Böyük bir cümlə olduğuna görə, yəni ən son hissəsinə baxacağıq onu. Bircə saniyə. Deməli, buradan başlayır. China has made significant efforts advanced technology. Gəlirəm the service sector. Baxaq görək başqa nə var idi orada sualın içində. Deməli, service sector becoming more important. Deməli, baxın uşaqlar, China has made significant efforts to develop advanced technology in addition to the service sector to consumer spending play growing role. Baxın, orada becoming var idi, burada growing role verib. Görürsünüz? Deməli, bax bu hissəni tapıram. Service sector, Chinese hissəndə Chinese-də başda verib, China sözünü başda verib, götürdüm burada. Demək, bütöv cümlədir. Bu bütöv uzun bir cümlədir. O cümlədən bir hissəni orada verib. Demək, elə mənim the service sector sözüm var. Growing role, orada becoming-dir. Əvəzləyib burada. Deməli, elə mənim variantım olacaq. Çox güman ki, C variantı. Deməli, burada D variantı, üzr istəyirəm, D variantını burada işarələyirik. Baxaq, onda E variantından deyir ki, China has stopped investing in technology. Deməli, texnologiya tərcümə etmək istəmirəm, çünki bunu tərcüməsiz dedik ki, yerinə yetirməliyik. Stopped investing in technology. Stopped investing technology axtarırıq mətndə. Stopped investing technology. Technology olan hissələrə baxırıq, investing sözünü axtarırıq, stopped sözünü axtarırıq. Deməli, birinci abzasa cümlələri bir-bir gözdən keçirməyi sizdən xahiş edirəm uşaqlar. Investment var, orada industry, technology bu hissədə yoxdur. Digər abzasa baxaq. World including. Bu hissədə də mən elə bir hissəyə rast gəlmirəm uşaqlar. Üstə baxaq görək. Bir də suala bir də baxaq. Deməli, stopped investing technology. Stopped investing technology. Investing. Görürsünüz, stopped olan bir hissə uşaqlar burada keçməyib. Yəni, ola bilər ki, texnology sözü keçə bilər, amma ki, orada stopped technology deyirsə, yəni texnologiyaya dayandırmaq nəsə bir şey var da, burada stop var axı. İndi burada texnology keçən hissələrdə bir nəzər salaq görək ki, burada stop sözü və stopun başqa bir dayandırmağın başqa bir sinonimi. Mənə elə gəlir ki, keçməyib. Yəni mənim gözümə dəymir nə bu hissədə, nə bu paraqrafda. Deməli, bircə saniyə. Nə bu paraqrafda, nə bu paraqrafa da baxaq dəqiqliylə. Baxın, heç bir hissəsi burada yoxdur. Ona görə də elə mənim cavabım qalacaq deməli uşaqlar. Hansı variant? D variantı. Sonra uşaqlar, gəlirəm burada 3-cü suala, va ilə bağlı olan suallar. Va ilə bağlı olan sualları sizə məsləhət görürəm. Tərcümə edə bilmirik, düzdür. Siz sadəcə bir şey bilməlisiniz ki, va ilə sizə verilən, belə deyim də, sual sizdən bir səbəb soruşur və sizin ona verəcəyiniz cavab olan cümlə ya because-la başlamalıdır, ya because of-la başlamalıdır uşaqlar, ya da ki as-la başlamalıdır. Çünki as nədir? Because-la sinonimidir. As həm bağlayıcı ola bilər, həm sözün ola bilər, o heç. İndi birinci baxırıq bizə verilən cümlədə. Why-dan sonrakı hissəyə. China often called the world's factory.
Bu hissəni mətndə axtaracağıq və orada bizə uşaqlar because və yaxud da as-dən sonrakı hissə lazımdır. Yaxşı? Because və yaxud as-dən sonrakı hissə. Çünki biz bir səbəb açıqlamalıyıq. Çünki why səbəb soruşur bizdən. Biz burada verilən bax bu cümlənin səbəbini, sual cümləsinin səbəbini açıqlamalıyıq. Və səbəb açıqlamaq üçün biz because qoyuruq, as qoyuruq, ondan sonra səbəbi izah edirik. Düzdür? Ona görə də deməli ilk öncə China often called the world's factory hissəsini mətndən tapaq. Bax elə burada var, görürsüz yəqin ki. Baxın, China is often called the factory as, baxın as var. Görürsüz as. Because verməyib, as verib. As, yenə bunu yaxşı işarə bilmədim. Aha. As it produce wide range of goods including electronics, textile, automobiles, mobiles and industrial equipment. Görürsüz, as a result it's one of the world's top exporters with products sold in almost every country. Deməli, as-dən sonrakı hissədə nədir? It produce a wide range of goods. Biz variantlarda belə bir şey axtarmalıyıq. Goods sözü lazımdır bizə. Wide range, produce sözü ola bilər və yaxud produce'un sinonimi. Wide range of və yaxud wide range of-u əvəzləyən bir söz lazımdır bizə. Wide range of geniş miqyasda deməkdir. Goods mal əmtə. Baxırıq deməli variantımıza. Deməli, because it develops medical equipment. Medical equipment heç adı orada keçmədi axı. Baxın elə buradan görsənir. As it produce wide of range. Məsələn, textile, automobiles, sonra industrial equipment. Ona görə mənə heç bu variant lazım deyil. Makes many different goods for expect. Burada bunu saxlamaq olar. Baxaq digər variantı. Çünki different goods export eləyir. Many different goods export eləyir. Bunu saxlayırıq. Sonra because it imports. Imports varsa uşaqlar, export idxaldır xaricə. Import amma yəni daxili olan bir şeydir də. Ona görə o bizə lazım olmayacaq. Ona görə sonra because it focuses only olan cümlə yanlış cümlələr hesab olunmalıdır. Only domestic consumption. Baxırıq, axırda heç domestic sözü keçməmişdi. Baxın, electronics, textile, automobiles, industrial equipment, düzdür? Sonra, because it has world's largest population. Burada nə goods sözü var, nə bir şey var. Uşaqlar, bizə bax, goods olan variant lazımdır. Goods olan variant lazımdır. Və bu cürlə görürsünüz, bax bu şəkildə tərcümə etmədən çıxış vasitəsilə mən artıq bu deməli sualda tapdım. Əgər inşallah imtahanda da əgər vayla bir dənə sual cümləsi, zaten sual sözü ilə başlayan bir sual cümləsi düşəcək və vayla düşərsə də bax bu şəkildə axtaracaqsınız. Vay varsa sizə cavablarınız because-la, as-la, because of-la başlayan variantlar lazımdır. Ola bilər ki, mətndə isə siz məsələn why-dan sonra gələn bu hissəni mətndə axtarırsınız, tapdınız, orada as-i tapırsınız həmin hissədə və as-i tapandan sonra da as-dən sonrakı hissə ilə variantları uyğunlaşdıraraq deməli cavabı tapırsınız. Növbəti videolarda isə uşaqlar digər sualları işləmə qaydasını